Narazı kütlə get-gedə çoğalır. Buranı məmura Qazaxıstana söndərmək istəyir. Suriyaya söndərmək istəyirlər buranı. Vətəndaşlar o qədər qəzəbləndirilir ki, ancaq bu vətəndaş bir gün belə olacaq. Kanalımıza müraciət edən Ağdam rayon sakini İsrail Qurbanov bildirir ki, o artıq 4 ildir akademik Zərifə Əliyeva adına göz xəstəxanasından narazıdır. Səbəb isə xəstəxananın ona düzgün diaqnoz qoymamasıdır. Şikayətçi kanalımız vasitəsilə öz etiraz səsini ölkə rəhbərliyinə və aidiyyatı qurumlara eşitdirmək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işitək. Bununla nəsədə müraciət edirəm cənab prezidentə Mehriban xanıma ki, Zərifə Əliyev adına göz bağlısına gedirəm cənab prezident sizin məhdudunə. Gedirəm ona baxmırlar məhdudunuza. Cənab prezidentin məhdudu saymırlar. Mehriban xanımın məhdudunə gedirəm saymırlar. Kibir Hacıyevin məhdudunə gedirəm saymırlar. Zərifə Əliyev adına göz bağlısına səbirlə həkim özəlləşdirib. Agil Hümmət Bəyli tibbi rəyi verən özəlləşdirib. Ölkədə də kimə müraciət edirəm bilmirəm daha. 4 ildir mən müraciət edirəm, mənim şikayətimə baxan yoxdur. Sonra deyir ki, şəhid ailələrə baxırıq, Qarabağ qazilərinə baxırıq. Nətər baxsın, belə baxsın ki, incidirsiniz. Azərbaycan kanalları işləmir. Xalqın problemi həll eləmir. Bir dənə şikayət atsa ki, Azərbaycan kanalı hansı bir kanala? Heç birini vermir, qorxulardan vermirlər. Narazı kütlə get-gedə çoğalır. Buranı məmurlar Qazaxıstana söndərmək istəyir. Suriyaya söndərmək istəyirlər buranı. Vətəndaşları o qədər qəzəbləndirirlər ki, ancaq bu vətəndaş bir gün belə olacaq. Azərbaycan da bir gün bu Qazaxıstanın problemi Azərbaycanda olacaq. Çünki insanların problemi həll eləmək lazımdır. Elə getdin, başa getdin, get. Kimə deyirsən deyir, mən heçimi saymıram. Belə şey olmaz axı. Ya da yalanla da tibbi rəy verirlər. Bax, sənə prezident məyəndə gedirib, Zərifə Əliyeva göz bağlısına saymırlar. Mənim bir gözüm 4% yürü, bir gözüm 3%. Bax, baxsınlar, askı takıram, bax, askının nömrəsi var. Bax, askının nömrəsi var burada, yazılır. Askının nömrəsində bildir ki, mən sifariş görürəm. Bax. Cənab prezidentə bu da xahiş edirəm ki, sosial şəbəkələrə girib baxanda deyirsiniz ki, girib baxırım. Yaxşı edirsiniz. Cənab prezidentin nəvələri, qızı, evladı, baxanda sosial şəbəkə, bu şəhid ailələrində problemlərə baxsınlar.